Danışıqlarda iki nəticə əldə olunub. Birincisi, yolda Azərbaycanın keçid məntəqəsi yaradılıb, həmçinin zigzagvari bloklar qurulacaq. İkincisi, Ermənistan yolun bizim ərazimizə düşən 21 kilometrlik hissəsini rəsmi olaraq Azərbaycan ərazisi kimi tanıyıb, erməni politoloq Stefan Danielyan bildirir ki, Nikol Paşinyanın hökumətin iclasında yolun 21 kilometrinin və çayzəmi ilə Eyvazlı kədlərinin Azərbaycan ərazisi olduğunu təsadüfən dilə gətirmədi danışıqlarda tələblərdən biri bu idi və Ermənistan rəsmi olaraq bunu qəbul etdi. Proses əslində Ermənistan-Azərbaycan sərhədinin o hissəsinin demarkasiyası əməliyyatı idi.